Salam, hörmətli YouTube kanalı və Instagram izləyicilərimiz. Masazır qəsəbəsində Qurtuluş 93 yaşayış kompleksində 6 mərtəbəli binanın 5-ci mərtəbəsində 60 kvadrat 3 otağa düzəldilmiş əşyaları ilə birgə mənzilimiz satışa çıxmışdı. Mənzil yüksək keyfiyyətli təmirlə təmir olunub. Əşyaların çox hissəsi qalacaq. Əvvəlcə mən koridordakı bu böyüklükdə olan giriş şkafını çəkim, göstərim. Sağımızda uşaq otağıdır. Gördüyünüz kimi çox böyük ölçülərdə olan uşaq otağımızdır. Sanca qoşağımızla sizə anlatayım. Bu da kifayət qədər böyük ölçülərdədir. Tam təsisatlıdır, yaşanmış evdir. Mətbəximiz koridorda yığılıb. Bu evdə götürüləcək sadəcə xaladinik və televizor, qalan bütün əşyalar qalacaq. Və bahalı əşyalardır. İndi isə zalımızla tanış edeyim sizi. Və sonda da yataq otağımızla. Mənzilimiz çox əlverişli yerdə yerləşir. Parka, Qurtuluş, parka yaxındır, Qurtuluşun məktəbinə yaxındır. Pəncərələrini heç bir bina görmür. Gördüyünüz kimi mən həyəti də çəkim göstərim. Kondisioner, stol üstü, divan, hər bir şey qalacaq. Yataq otağında çəkim göstərim sizə. Bu da mənzilimizin yataq otağıdır, şkafı, kravatı. Kifayət qədər böyük ölçülərdədir. 3 otağa düzəlib. 60 kvadratdır. Bazar qiymətindən aşağı qiymətə verilir. Tələsin evimizi əldə eləməyə. Yaxşı təklifdir. Kanalımıza abunə olmağı unutmayın. Yeni evlərinə sizi tanış edir. Sağ olun.